Ben gittim. Çöpmüne fikrimi niye değiştin? Zülfiyan olmayacaksan bana. Yok. Bu kızın hemen Zülfiye olduğunu bilirler. Neceni bilirler? Kim diye? Kız özü her şeyi asıp danışım Zülfiye. Bütün planlarımı bozdu. Sen deme bizim aktardığımız ile bu Zülfiye'ymiş. Buymuş Emin Zülfiye. Ha, buymuş. Kız evimizin içinde. Biz de alemi gezip onu aktarır. Seninse müdafiə etdiyin Emin bütün bunları bilə bilə alttan alttan öz işin görürmüş. Ne? Görürsən, mən sənə deyəndə Aslan təhlükəli adamdır. Onu yaxına bırakma, sən mənə inanmırdın. Onu çağırıb danışacağım. Eğer dediklerin düz çıksa, benim o adda emim yoktu. Birden Leman haber tutsa, hakikaten başka cür olduğunu başa düşse, onda necə olacak? Leman hardan haber tutacak? O benim sözlerime tam inanıp, gözünü kan örtüp, indi ancak intiqam hakkında fikirləşir. Mənə de bu lazımdır. Eğer Fuad Qəhrəmanov bunun senin elədiyini bilsə, öyrənsə, onda... Fuad Qəhrəmanova bunu ancaq Ləman deyə bilər. O da heç vaxt bunu ona deməz. Ama məqamı gələndə bu layihənin bir oyun olduğunu mən özüm Fuad Qəhrəmanova sızdıracağım. Bunu mənə deməkdə məqsədin nədir? Dediklerime yaxşı qulaq asın. Bir-birimizi aldatmağa ehtiyac yoxdur. Əslində hər ikimizin məqsədi eynidir. İkimiz də şirkəti ələ keçirmək istəyirik. İndiki şəraitdə isə bu mümkün deyil. Bilirəm ki, Səbinə sənin dediklərinə qulaq asmayacaq. Mənim də Zərifə gilindən aramızda olan bütün körpülər yanıb. Göz göre göre şirket elimizden çıkır. Sözünüz anladı. Ben sana işbirliği teklif ederim. Senin böyle bir adam olmağın aklıma da gelmezdi. Həmişə anam seninle bağlı nesə danışanda seni müdafiə eləmişəm. Onun hiçbir sözüne inanmamışam. Ama sen deme anam haqlıymış. Sen ne danışırsan? Bibi, özün deyirsən ki, Toğruldan hamile olan kız tapılıb. Deməli, Toğrulun payı da onun yeganə varisinə çatacaq. Aslanla Zərifə də geçtiz onu məhkəmə yolu ilə geri alacaqlar. Əgər onsuz da onlar onun payını geri alacaqlarsa, artıq vaxt itkisinə, gərginliyə nə ehtiyac var? Sən heç bir şeyi geri qaytarmayacaqsan. O şirkət bizimdir, mənim qardaşımındır, mənimdir. Bibi! Mən qərarımı vermişəm və bu dəyişməyəcək. Gizlədib sevgimi dinmirəm. Kimsəyə söyləyə bilmirəm. Deyə bilməsəm də mən ona eşqimi sevirəm, yenə də sevirəm. Bəzən düşünürəm ki, sən
günah değil ki isteyirem bu hasret bitsin. Sevdiğimi o da bir Ne deyirdin? Zorlanmış kız. Ben indi göstereceğim Murad Qəhrəmanova. Namusa toxunmaq ne demek olduğunu. Sənin dəlimdən Murad da ala bilməz.
fərqi bir veriş də yox deyə. Aydın. Zor. Zor bana köpeğiyle. Aydın, ben keçen defa demişim. Ben artık sana hiçbir köpeğiyle bilmemem. Beni narahat eleme. Zor bana köpeğiyle kurban ol. Bana adam vurmuşam. Ne? Kim vurmuşsan? Bilmiyorum. Şimdi sen neredesin? Bilmiyorum. Bilmiyorum. Taksiyi bilim gelirim, sen mendi gel, hara gelim. Kime sedim sana? Burada haber var? Yok, hiç kim bilmir. Yaxşı. Otur bir taksiye. Gel gençliğe. Yaxşı. Yaxşı. Geç, geç. Tez. Zülfiyeni bütün muayenelerden geçirdim. Hekimler dedi, uşağın da anasının da vəziyyəti yaxşıdı. Elə rahatlandım ki, elə bil üstümdən ağır bir yük götürüldü. İstəmirəm, iştahım yoxdur. Şükür Allah'ın birliyinə. Toğrulumun oğlu olacaq. Bircə ölməyib o günü görsəydim. İnşallah görərsən. Zülfiyəni də ev işlərindən biraz uzaqlaşdırmaq lazımdır. Allah eləməmiş, birdən bir şey olar. Ev işləri ağırdır. Düz deyirsən. Sən Aslanla görüşdün? Hə. Nə oldu? Nə dedi? Heç nə. Bu ayda işdən sonra nə deyəcək? Mən sənə deyəndə ki, ona inanmaq olmaz. Çox təhlükəli adamdır. Sən isə... Nə biləydim? Nə biləydim, mənim bizə qarşı belə bir şey eləyə bilər? Heç kəsə etibar yox imiş. Alayıç. Bir de özüne gel. Sen gece vakti Elin evinde ne işin var ha? Bir yerde şam elemişti. Biraz da şarap içmişti. Ben diyesen çok içmiştim. Bir de gördüm ki evdeyim. Sonra da... Ben öyle bildim ki o beni sevir. Demelen Murat'tan intikam almak isteyip. Murat'tan? Neyin intikamını? O her şeyi Sevni'ye göre eleyip. Sevni'nin buna ne adiyatı var? Salam aleyküm. Sevni Elnur'un dayısı kızıdı. Ne? Sen bilmirdin. Yok. Ona göre Murat değildi. Elnur'dan uzak dur. Yaxşı. Neyse.
olan oldu ki, can keçdi. Sən o vəziyyətdən çıxartmaq lazımdır, yoxsa sənə həbs edəcəklər. Zaur, qurban olun mənə kömək elə. Yalvarırım. Zaur, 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 bəzdi. Daha təngə gəlmişəm. Telefon söndür. Heç kəsinə əlaqə saxlama. Heç Muradla da. Heç kəs mənim evimdə olduğunu bilməməlidir. Eşidin? İndi gecdi. Səhər durum görüm, kimdən danışıram. Uf, görüm, neyinirəm də. Sən soyuz. Sərtizdən sizi narahat elədim. Söz özünün. Aydan Elmurub çağlayıb. Aydan kimdir? Muradın keçmiş nişanlısı. Məndən kömək istədi, bu dəqiqədə mənim evimdədir. Əla xəbərdir. Qızı hələ ki evində saxlan. Qoyma heç yerə getsin. Özün də təcili şirkətə gəl. Aşağı görə nə edirəm? Zar bu fürsəti əlin vermək olmaz. Baş dilə baxalım. Oldu, mən gedirəm şirkətə, sən də təcili ora gəl. Səni orada gözləyəcəm. İşte geldi başımıza. Narahat olma. Qorxulu bir şey yoxdur. Özün necə hiss edirsən? Yaxşı. Yaran ağrıdır. O qədər də yox. Ciddi bir şey yoxdur. Həkim dedi ki, üncü zədədir. Xəstəxanadayım, Murad. Nəsə oldu? Gecə Elnuru bıçaqlayıblar. Necədir vəziyyət? Şükür Allah, yaxşıdır. Bibim də buradadır. Murad, mən indi danışa bilmirəm. Qoy buradan çıxım, sənə zəng eləyərəm. Aha, oldu. Gözləyirəm. Hələlik. Elnur. Bu işin Muradın nişanlısı ilə bağlılığı yoxdur ki. Yox. Məndən işi gizlətmə. Bunu bəlkə Murad o qıza görə elətdirib. Sənin işi dəvə demişəm ki, Qəhrəmanovlardan uzaq dur. Onlarla oyun oynamaq olmaz. Çox təhlükəli adamlardır. Dedim ki, bu işdə onların heç bir əlaqəsi yoxdur. Elnur'u bıçağlayıblar.
Ben burada işitirəm. Salam ana. Atam getdi. Hə. Səhər birinci reislə Almaniya üstü. Ana. Bugün Aydan'la danışmamsan? Yox. Nəsə olub? Telefonda zəng çatmır. Narahat oldum. Mən bu saat evlərini yığarım. Ev telefonları da cavab vermir. Murad. Nəsə olub? Yox, elə bir şey olmayıb. Narahat olma. Yaxşı, hələlik. Gəl. Salam, Ləman xanım. Salam, Zahar. Gəl, otur. Hə, danışdı, görüm necə olub? Bayaq telefonda dediyim kimi, Aydan gecə mənə zəng eləyib, təcili görüşməyimizi istədi. Görüşəndə üst başımda qan ləkələri gördüm. Çox həyəcanlıydı, məndən kömək istəyirdi. Soruşdum ki, bu qan ləkələri nədir? Dedi ki, bəs Elnuru bıçaqlamışam. Yaxşı, bəs səbəb nə olub? Səbəb? Səbəb onun dediyinə görə Elnur Aydanın sərxoşluğundan istifadə edib, ona təcavüz eləmək istəyib. O da özünü qorumaq məqsədi ilə məcbur o bıçaqlıq evdən qaçıb. Hadisə harada baş verib? Hadisə yəqin ki, Elnurun hansı evlərinin birində. Elnur ölüb? Xeyr, ölməyib. Səhər tezdən araşdırdım, xəstəxanaya yerləşdiriblər. Amma Aydan bunu bilmir. Aydan bizim əlimizdə olmasa çox yaxşı oldu. Biz bacardığımız qədər bu fürsətdən istifadə eləməliyiz, Aur. Elnurun Muradın sifarişi ilə bıçaqlatdırdığını mətbuata sızdırmaq lazımdır. Səbəb də çox sadədir. Murad Qəhrəmanov bunu köhnə nişanlısı, həm də xalası qızını Elnura qıskandığı üçün elətdirir. Bu barədə hamı bilməlidir, bütün ölkə bilməlidir. Televiziya, qəzetlər, saytlar, hamısı bundan yazmalıdır. Bu iş Muradın üstündə qalmalıdır, Zavur. Biz əgər bunu elə bilsək, Muradı həbs eləyəcəklər. Əlimdən gələn eləyəcəm. Heç ağlıma gəlməzdi. Buyurun. Olar. Olar. Salam. Hər salam. Sağ ol. Əyləş. Fəriz, keçən dəfə məndən bir xəstə haqqında xahiş eləmişdim. Xərçəng diaqnozu qoyulan xəstəni deyirəm. Xəstəyi kitabçasına baxdım, mənə nəsə şübhəli gəldi. Və informasiya bazasına daxil olub dəqiqləşdirmək istədim. Belə məlum oldu ki, yanlışlıq var. Ya nəsə səhv olub, ya da analizin cavablarını kimsə dəyişib. Ən əsası odur ki, Aygün Qafarovada xərçəng xəstəliyi yoxdur. İlahi. Təşəkkür edirəm, Fərid. Əslində qalsa, Fərid, bu yanlışlığa görə mən səndən özür istəməliyəm, dönə-dönə. Yox, yox, eyb yoxdur. Əsas odur ki, hər şey yaxşı oldu. Laf gözəl, mən gedim, Fərid.
Alo. Aygün salam. Tez yanıma gel. Sana haberim var. Ne meseledi? Burada diyeceğim. Tez gel, eşidirsen. Yaxşı, gelirim. Heh, gözlüyorum. Eşidirəm, ana. Ne oldu Murad? Adanı tapa bildin? Yox, tapa bilməmişəm. Evlərinə də getdim, qapını heç kim açmadı. İndi bağ evindən gəlirəm. Orada da yoxdur. Bağdan bir aydan axırıncı dəfə keçən ay gəlir bura. Bu qız hara gedə bilər? Mənə də içinə deməyib. Murad, deyirəm bəlkə Türkiyəyə gedib. Cəvahirin yanına. Bilmirəm ana. Sən o rəfiqələrinin kimisi tanıyırsan? Yox, mən heç kimi tanımıram. Murad, Cəvahirə zəng vururam. Yox, xalama ilə keçinə demə. Qoy narahat olmasın. Yaxşı ana, bir xəbər olsa mən sənə deyərəm. Yaxşı. Səbinə salam. Haradasan? Görüşə bilərik. Aha. Yaxşı. İstəmədim Elnur səni görsün. Hələ onu eşit deməmişim. Buranın kimliği bellidir. Yok. Deyir karanlık idi, vurup kaçırlar. O senden neyse gizlidir. Səhv eləmirəmsə, keçən dəfə də bıçaqlayıb kaçmışlar. Həmin vaxtı da buranı görməmişdi. Nə bilim. Ama bu işte özüm məşğul olacağım. Şübhələndiyim biri var. Kim? Mənə elə gəlir ki, bu Murad Qəhrəmanovun işidir. Murad Qəhrəmanovun sənin oğlunun nə işi var? Neysə. Nə kömək lazım olsa hazıram. Sağ ol. Özüm həll eləyəcəm. Sən elədiyim təkliflə bağlı nə düşündün? Hələ ki burada başım qarışıqdır. Elnur xəstəxanadan çıxsın. Görüşüb danışarıq. Zərifəgilə bağlı bəzi planlarım var. Murad, bir məsələ var, amma bilmirəm sənə necə deyim. Buyur. Bugün Elnurdan bibimin söhbətini eşitdim. Sənin xalan qızı Aydan. Sən demə Elnurdan görüşürmüş. Mən də elə bugün bilmişəm. Bibim Elnurdan bıçaqlanmasının Aydanla bağlı olub olmadığını soruşdu. Elnur nə dedi?
Elnur deyir ki, onun burada əli yoxdur. Amma bibim bu işdə səndən şübhələnir. Murad, sən onların görüşdüyünü bilirdin. Hələ də inana bilmirəm. Bu boyda yanlışlıq ola bilməz. Əsas odur ki, sən xərçəng deyilsin. Bütün çətinliklərimiz arxada qaldı. Ayun, sən yenə müayinədən keçməlisən. Bu dəfə hər şeyi özüm nəzarət edəcəm. Oldu? Bu cür xoş xəbərdən sonra yenə üzün gülmür. Nə oldu? Heç. Əminlə bağladı. O bizə qarşından körlük elədi. Sən demə özümüzə gülə-gülə arxamızdan işlər çevirib. Zülfiyyəni tapsa da bizdən gizlədib. Məqsədi şirkət ələ keçirməkmiş. Ayun, mən hər zaman sənin yanındayım. Hər bir işdə də sənin köməyin ola bilərəm. Bəzi məqamları dəqiqləşdirməliyəm. Anam deyir ki, onun keçmiş gəlini Gülə bizim bilmədiyimiz bir çox şey bilir. İstəyirəm onunla görüşüm. İstəyirsən mən də gəlim. Yox, özüm görüşəcəm. Sonra əmin elə bilər ki, sənin də bu işlərin var. Alo, Gülə, salam. Necəsən? Aygün də danışan. Gülə, əgər vaxtın varsa, bugün sənlə görüşə bilərik. Zərif evdə? Bəli, buyurun. Niyə gəlmisən? Təhlilə danışmaq istəyirəm. Sözü de. Sən niyə hər şeyi Aygülə demirsən? İstədim sənin əsil sifətini görsün. Bizi aldatmağından, əsl məqsədindən xəbəri olsun. Sənə demişdim axı. Əgər mənim əleyhimə getsən, Aygünlə aramıza girsən, polis sənin Mərdan öldürməyindən xəbər tutacaq. Aslan, sənin bu oyunların keçməz. Məni hədələmə. Düz demirəm. Bəlkə Mərdanı sən öldürməmsən? Hə. Mərdanı mən öldürmüşəm.
sonra. Ama sen bunu hiç vaxt sübut eləyə bilməyəcəksən. Artık bu cinayeti sübuta yetirmek için bende değerli deliller var. Git. Git elinden ne gelir elə. Eləcəm. Ama son defa sənə deyirəm. Ya Zülfiyə ilə Kerim'in evlenmeyine razı olacaksan, ya da türmeye düşeceksin. Bu hiç vaxt olmayacak. İndi isə rədd ol mənim evimdən. Bir də ayağım buralara dəyməsin. Çıx bayra! Salam, Murat Hanım. Salam. Zahar. Bəli. Aydan yoxdur. Bugün hər yerdə onu axtarmışam. Nəsə olub? Bilmirəm. Telefonda zəng çatmır, evdə də yoxdur. Sən uşaqları tapışır. Onlar da axtarsınlar onu. Oldu. Ha, bir de Elnur'u bıçaklayıp var. Araştır gör, aydan ondan olmayıp. Oldu. Başüstü. Geceydi. Biraz içkiliydim. Parkta gəzirdim. İstəyirdim biraz hava alım. Qəfildən qaranlıqdan bir nəfər çıxıb mənə vurub başladı. Sən vuranın üzünü gördün? Qaranlıqdı. Görmədim. Yaxşı fikirlər. İndi səhərə qədər parklarda işıqlar yanır. Hadisə demək olar ki, mən parkdan çıxanda baş verdi. Yolun kənarında. Həm də o adam qəfildən mənə hücum elədi. Nə baş verdiyini anlamadım. Sənə bir dənə də sualım var. Sənin Aydan Mehdiyeva ilə münasibətin var, yoxsa yox? Hə. Ara bir dost kimi görüşürdük. Bu sifariş Murad Qəhrəmanovun ola bilər? Bilmirəm. Ola bilər. Bəli, Ləmə xanım. Zaur, Murad saytda yazılanları oxuyub? Xeyr, hələ oxumayıb. Elə şirkətə biraz var gəlib. Koridorda rastlaşdıq. Danışıqdan hiss elədim ki, heç də xəbər yoxdur. Nə deyirdi? Hələ də aydan axtarır. Hətta mənim bu işlə məşğul olmağımı tapışırdı. İnanıram ki, planımız baş tutacaq. Bir-iki saatə onu həbs eləyəcəklər. Nə yenə bir şey olsa xəbər edəcəm sizə. Oldu, zəngin gözləyəcəm.
Eşidirəm. Murad müəllim, polisdən gəliblər. Sizinlə görüşmək istəyirlər. Gəlsinlər. Murad Qəhrəmanov, siz Elnur Cəfərovun qətlini sifariş etməkdə şübhəlisiniz. Bu yanlış məlumatdır. Mən özüm də mediadan oxudum. Burada nəsə anlaşılmazlıq var. Bunu idarədə araşdıracaq. Siz həbs olunursunuz. Mən yenə deyirəm. Bu səhv məlumatdır. Aparmı? Planımız baş tutdu. İndi el eləmək lazımdır ki, Murad bir müddət oradan çıxa bilməsin. Biz nəsillikcə belə olmuşuq. Mərd olmuşuq. Qeyrətli olmuşuq. Mən başa düşə bilmirəm, sən niyə Murad həmişə müdafiə edirsən? Çünki mən onu sevirəm. Mən də səni sevirəm. Bu işlərdən uzaq dur. Qəti qarışma. Vəziyyət dəyişib, Murad hər an çıxa bilər. Amma Səbinənin əliyinə çıxmamalıdır, mənim əliyinə çıxmalıdır. Mən onu çıxartmalıyam ki, gələcəkdə mənə daha da inansın. Siz kimsiniz? Buraxın! Bəlkə də Elnur aydan öldürdü. Ona görə neçə vaxt ortalıqda yoxdur. Elnur dünən gecə aydanın bir yerdə olub. Deyəsən, Elnur aydan bıçaqlayıb. Əgər sən indi hər şeyin düzünü danışsan, sənin üçün də yaxşı olar. Bu işi Murad elətdirməyib. Elnurun bıçaqlanmasında Muradın heç bir adiyyatı yoxdur. Var! Cəzasını da çəkəcək. Analizin cavabını kimsə dəyişib? Bəli. Laboratoriya həkimi öz kompüterinə baxıb və məlum olub ki, Aygün xanım xərçəng xəstəliyinə tutulmayıb.